Uzun müddət idi ki, mətbəximdəki bu qarışıqlıq məni çox narahat edirdi və saxlama qabı almağı düşünürdüm. Ancaq fikirləşdim ki, saxlama qabına o qədər pul verməkdənsə evdə bunu daha münasib qiymətə özüm düzəldə bilərəm. Ağlıma belə bir fikir gəldi. Nə yaxşı ki, bu fikri reallaşdırdım, çünki nəticəsini mən özüm çox bəyəndim. Çünki cəmi 6 manat pul xərcləmişəm. Qapaqlar üçün olan stikerə 3 manat, bankanın üzəri üçün olan stiker və qələm isə cəmi 3 manat mənim xərcim aparıb. Hər birini Temudan əldə etmişəm. Məhsulların kodunu açıqlamada qeyd edəcəm. İstəyəniniz sifariş edə bilər. Mən ikinci səfər yenidən sifariş edəcəm. Ancaq bu dəfə ədviyyat qabları hazırlayacağım. Onu da inşallah sizinlə burada bölüşəcəm. Videomu bəyəndinizsə səhifəmi izləməyi və dostlarınızla bölüşməyi unutmayın. Hələlik.